Assalamu alaykum və rahmatullahi və bərəkətuh, dəyərli izləyicilər. Bir mühüm məsələyə toxunmaq istəyirəm. Ədəb ərkanla bağlı, əxlaqla bağlı bir məsələdir. Çox görürsən, günümüzdə bu şeylər rast gəlmişik. Səndən yaşda balaca olan birisi, bəlli bir yaş fərqi var. Görürsən, səni çağıranda adınla çağırır. Deyir, məsələn, Samir necəsən, məsələn. Vüqar nə var, nə yox. Ramiz, filan işi necə edə bilər? Nəsə soruşur, nəsə öyrənir, nəsə bir fikir bildirir. Sənin adınla sənə müraciət edir. Və yaxud da ki, qardaş, əxi deyə müraciət edir. Atası yaşdasan. Atası yaşdasan, ən bərbat olanı da bir də görürsən ki, babası yaşlı olan birisinə adınla deməsə də deyir, qardaş, əxi deyə müraciət edir. Bizim dinimiz Allah həmd olsun, kamil bildindir. Bizi bir-birimizə qardaş edib, qadınlarımızı, kişilərimizi bir-birlərinə bacı qardaş edib. Din bacı qardaşlığı var. İslam dinində müsəlmanlar bir-birinə bacı qardaş, din bacı qardaşlardır. Gözəl, qardaş, əxi, bacı bu söhbətləri, bu müraciətləri edirik. Nə gözəl söhbət əsnasında çağıranda, xitab edəndə. Lakin adət ənənə deyilən bir şey var. Dinimizdə adət ənənələri qadağan eləmir. O halda ki, şəriətə müxalif deyil, din bunu qadağan eləmir. Və bizim adətdə ənənədə belədir ki, özündən yaşda böyük olanlara bir bəlli bir yaş fərqi olanda adınla çağırmırsan. Və ya qardaş deyib müraciət eləmirsən, əmi deyirsən, dayı deyirsən, qadındırsa xala deyirsən, bibi deyirsən, deyək ki, lap ictimai yerdəsən, xanım, bəy deyə orta yaşlı birisidir, bəy, filan kəs bəy, məsələn, Ramiz bəy, Samir bəy, Vüqar bəy, məsələn, Xəyal bəy və ya xanımdırsa Leyla xanım, Samirə xanım, Nərmin xanım və s. belə müraciətlər edirsən. Amma yaş fərqi biraz çox olanda adla çağırmaq ədəbdən deyil. Və ya əxi, qardaşım və ya bacı demək bu ədəbdən deyil, səndən yaşda çox böyükdür. Bizim ölkədə müsəlman ölkəsi adət ənənələrimiz var, milli dini dəyərlər var. Yaş fərqi çoxdursa, onu nəzərə al. Taytuşun deyə bilib, taytuş kimi rəftar eləmə, taytuşun kimi çağırma yenə. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kiçiklərə rəhm etməyən, böyüklərə hörmət etməyən bizlərdən deyil. Böyüklərə hörmət nədir? Onları çağıranda hörmətdən salir. Sən onu çağıranda, ona xitab edəndə adı ilə deyil və ya qardaş, əxi və ya bacı deyə müraciət eləmə. Bəlli bir yaş fərqi varsa, bunun ədəbi ərkanı var, ədəb normaları var. Bunlara rəayət eləmək lazımdır. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim cəhənnəmdən uzaqlaşdırılıb cənnətə daxil olmasını istəyirsə, ölüm ona çatdığı zaman, yetişdiyi zaman Allaha və ahirət gününə iman gətirmiş bir halda olsun və insanlarla da özünə rəva bildiyin bir tərzdə rəftar elə. İnsanlara belə rəftar elə. Sən necə xoşlayırsan səninlə rəftar olunsun? O cürdə insanlarla rəftar elə. İndi fikirlər. Sən xoşlayarsan mı, sən bir bəlli bir yaş həddinə gələsən, 55, 60, 45, 65, 75, səni çağıran, səndən yaşda çox aşağı olan birisi sənin adınlə çağırır. Və ya sənə qardaş əxi deyir. Sevməsən, düzdürmə, heç kəs bunu bəyənmir. Ona görə sən də, ey cavan, ey məsələn, indi, uşaq, səndən biri yaşda böyük olanda adınla çağırma. Görüşdüyün zaman taytuşların kimi görüşmə. Ədəblə, nəkanla, hörmətlə səndən yaşda böyükdür. Böyüklərə dəyər vermək, hörmət eləmək lazımdır. Bu bizim həm dinimizdir, həm də adət ənənəmiz də səndən bunu tələb edir. Allahdan istəyirəm ki, Allah tələb bizləri xeyrə müvəffəq eləsin.